Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkədə gənc oğlanın avtobusda döyülməsi ilə bağlı video yayılıb. Milli Az bildirir ki, sərnişinlər arasında insident yaşanıb. Buna səbəb isə TikTok'da mədəniyyətsiz davranışları ilə məşhurluq kazanan yeni yetmə oğlanın növbəti video çəkməsi olub. Sərnişinlərdən biri insanları narahat edən onun hərəkətinə biganə qala bilməyib. Hatırladık ki, gənc TikToker əvvəllərdə bənzər ədəbsiz hərəkətlərlə ictimai nəqliyyatda insanların qıcığına səbəb olmuşdu. Onun sosial şəbəkədə videolarının şərh bölümündə tənqid dolu şərhlər yazılıb.